Fransa kampaniyalarından biri ağıllı ayakkabılar hazırlayıb. Ayaqqabı qış fəslində ayaqları isitmə gücünə malikdir. Smart Shoes adlanan ayaqqabı içərisində yerləşdirilmiş sensor sayəsində atdığınız addımların sayına, gün ərzində itirdiyiniz kalorini hesablayır. Ağıllı ayaqqabıların Bluetooth-u da var. Onun ön hissəsində kiçik işıq diodlu fənər yerləşdirilib ki, bu da qaranlıqda yolu rahat şəkildə görməyə imkan verir. Qeyd edək ki, Smart Shoes 2016-cı ilin payızında satışa çıxarılacaq. Ayaqqabı üçün ilkin qiymət $450 nəzərdə tutulub.